İstanbul'da Türkiyə-Azərbaycan-Pakistan Gənclər Forumu keçirilir. Forumda İstanbul və ətraf şəhərlərdə təhsil alan tələbələr, gənclər təşkilatlarının nümayəndələri iştirak edib. Forum iştirakçıları üç qardaş ölkə arasında əməkdaşlığın vacibliyindən bəhs ediblər. Forumda Azərbaycan, Türkiyə və Pakistanın bir-biri ilə mənəvi cəhətdən bağlılığına toxunulub. 44 günlük vətən müharibəsində də bu münasibətlərin özünü göstərməsinin təsadüfi olmadığı bildirilib. Tədbir çərçivəsində həmçinin Türkiyə universitetlərinin müəllimlərinin iştirakı ilə seminarlar təşkil olunub. Forumun əsas məqsədi deməli, Türkiyə və Pakistan gənclərinin birləşməsini həyata keçirmək və onlara bu tarixi zəfər barədə məlumat verməkdir ki, bunun da nəticəsində gənclər məlumatları olacaq. Bu üç ülkenin zaten geçmişdə də çox güclü bağları var. Buradaki bu kardeşliği, buradaki gençlerle alakalı yapabileceklerimizi inşallah bir çalıştayda tartışacağız. Üniversitelerden alanında uzman hocalarımız var, profesörler var. Onların aktarımları olacak.